Salam əziz və hörmətli dostlar, çox xoş gördük sizi. Umarım ki, keyfiniz saz olsun. Yaxşı. Arz edeyim xidmət sizə bu günləri Güney Azərbaycan Milli Fəallar üçün jurnalist dərsləri not zincirinə başlayacağıq və bəhsimiz birinci bölümdə teori olacaqdır. Umud pompajlığı. Umud pompajlığı nə deməkdir? Umud pompajlığı o camiələrdə ki, müstəqil dövlət millətdirlər, onlarda anlamı çox azdır. Nəinki yoxdur. Amma azdır. Yəni, əksər dövlətlər bu mərhələdən keçiblər. Məsələn, bilirik ki, Hindistan dünyanın ya Çin, ya bəzi məmləkətlər çox nümunələr tapmaq olar. Dünyanın zəif iqtisadi məmləkətləridirlər. Yəni, Hindistanın o dev iqtisadına baxmayaq. Millətin yaşamına diqqət edəndə görürük ki, millət çox fəqir şəkildə yaşırlar. Çox fəqirdirlər. Və əgər onları gətirək, hətta İranla müqayisə edək, Güney Azərbaycanla müqayisə edək, çox fəqirdirlər. Əksəriyyətdən danışıram. Heç yerdə gəlib yuxarı təbəqədən danışmıram, milyarderlərdən danışmıram, bəlkə aşağı təbəqədən danışıram. Amma bunların diqqət buyursaz, amari ki, özlərini öldürməkdən, yandırmaqdan, davadan, savaşdan, xiyabanda, trafikdə, fulanda verirlər, İrancan deyil. İlləti budur ki, orada bu millətə umid pompajlığı olur. Gələcəyə bir umid yaradırlar. Mütəəssifanə İranda gələcəyə umid yoxdur. Bu,
ideolojik baxımından da gələcəyə ümid yoxdur, din baxımından da gələcəyə ümid yoxdur, siyasilərin də baxışında gələcəyə ümid yoxdur. Niyə? Baxın, siyasilərin bir çoxu keçəcəkdə qalıblar. 2400 il bundan qabaq, 2500 il bundan qabaq bir Kuruş varmış, bir Dariuş varmış, bir İran varmış. Arman və arzuları 2500 il bundan qabaqdır. 2500 il bundan sonra deyil. Pəs bu onların bir hissəsi beləsi getdi. Biri də siyasilər əslən bu dünyadan qəti ümid eləyin. Öləndən sonra xoşbəxt olacaqsınız. Öləndən sonra rifaha çatacaqsınız. Öləndən sonra behişti yaradacaqsınız. Bu dünyada behiş yoxdur sizin üçün. Diqqət buyurursunuz. Bu da bir baxışdır da. Yəni bu dünyada insanın zehniyyəti, bilinçaltı, zehni naxudagahı, hafizəyə naxudagahı, həmin o bilinçaltı o zaman ki sənə deyir, olan nəyə bu dünyada sən behiştə çatmayacaqsan? Bu insanın tamami hərəkəti bunun üçün ki, bir ümidi ola ki, rifaha çatacaq, səadətə çıxacaq, xoşbəxtlığa çatacaq, özü, balaları onun üçün də çalışaq. Amma o zaman ki, bu dünyada müyəssər deyil, ya getəcəkdə müyəssər imiş, indi biz getəcəkdən dalıya qalmışıq, bu adam hara gedə bilər? Bu ideoloji aparmaz qabağa. Ən çox şəkildə darıya aparmasa, tormuz vurar, saxlar camiəni. Camiənin zehnin, camiənin rəftarın, əməlin qeytərər dalıya. İndi o Hindistanda, o Pakistanda insanlara ümid pompajlıq edirlər, ümid verirlər. Çünki orada getəcəkdən işləri yoxdur. Getəcəklə işləri yoxdur. Getəcək qalıb getəcəkdən. Biz qeydib getəcəkdə yatanmarıq. Orada yaşayanmarıq, orada ləzzət aparanmarıq. Əgər ləzzət zamanı olsaydı getəcək. Gələcək də gəlməyibdir. Yəni biz ölməmişik ki, gedək o birisi dünyada ləzzət aparaq. Biz indi yaşırıq. Yəni ələn mən yaşıram. Zaman bir saniyədən sonra mən öləcəyəm, qalacağım, o heç kəsə bəlli deyil. Amma indi mən nəfəs çəkirəm, yaşıram, qəşəng yaşamalıyam. Hətta əgər fəxr edəyəm, qəşəng yaşamalıyam. Bu ləzzət, bu yaşamdan ləzzət aparmalıyam. Hindistanda, Çində və bir çox məmləkətlərdə, xüsusən Asiya Cənubi Şərqdə, şərqi məmləkətlərin güney doğusunda məmləkətlərin bir çoxu iqtisadi baxımdan zəifdirlər. Amma insanlar şaddılar, ümidləri var, rahatdılar. Bir zaman bizim məmləkətdə də, mənim yadıma gəlir, məsələn, biz özümüz çox, mən kasıb ailədənəm. Yadıma gəlir, çox şadydıq. Zıngır deyərdilər cirdəkanın qurusuna, qabıqlı cirdəkana deyərlər, zıngır. Cazalı düşərdi, zıngırı qalardı. Görərdin ki, axşamlar yaşlılar, cavanlar yığışıblar, 4-5 dənə zıngır bir qoca nənə qoyub onların qabağına, onlar onunla de, gül, ye, iç. Evlərində belə oturmağa, indi moket var, onda belə kilim də yoxdur. Lazım qədər kilim yoxdur oturalar üstündə. Amma insanlar bir umudları var idi. O umud üçün yaşırdılar. Mən bir gün özüm ya uşağım rifahda olacağım. Ya, amma indi o yoxdur. Bu fikir pompaj, ümid pompajı
İndi olmalıdır. İndi bizim millətimizə verməlidir. Niyə? O millətləri ki, müstəmirədilər, o millətlər ümid pompajı almalıdırlar. Çünki onların üstündə ağır bir baskı var. 24 saat, 366 gün, 1 saniyə təsirsiz onların üstündə təhqir var. Yəni bu təhqir siyasidir, fikridir, idaridir, ictimaidir, amuzişdir, ondan sonra iqtisadidir, dildir, vətənin müstəqil olmamasıdır. 24 saat bunlar təhqir altındadırlar. Bunlarda, bu müstəmrə olmuş məmləkətlərdə dövləti mərkəzi ya istemarçı dövlət, sömürgə dövləti sərmayə qoymaz, sənət və teknoloji yatırmaz. Onlarda ağır bir işləri qabaq aparmaz. Məsələn, yol çəkər, ahən, dəmir yolu çəkər, nə bilim, təyyarə meydanları düzəldə, onlarda onların özlərinə bancıları ola, onların özlərinin böyük karxanaları, şirkətləri ola ki, montaj olmaya, sənaye madər deyə, bunları verməz. Niyə verməz? Çünki istemarın zehni budur. Bunlar geci tezi məndən ayrılacaqlar, müstəqil olacaqlar. Mən hər bir qran ki, bura yatırdıram, gərək o amacla yatırdım ki, oradan izafi götürəm. Bu amacla yatırtmayam ki, bunlar bir zaman müstəqil olsalar, bu sərmayə qoymağa, bu pul yatırmağa dayanaraq öz ayaqları üstə dura bilərlər. Bunlar əgər bir gün məndən ayrılsalar, gərək ayaqları üstə dura bilməyərlər. Bu istimar düşüncəsidir. Bunun əsasında hər cəhətdən biz təhqir oluruq. Millətlər ki, istimar altındadırlar. Fərq eləməz indi İranda ciləki mazəni olsun. O qədər təhqir altında qalıbdır ki, yəni mənim nəzərimcə türklərin 100 qatı, bəluçların, ərəblərin 100 qatı ciləkilər və mazənilər təhqir olublar. O qədər təhqir olublar ki, siz lorlardan belə siyasi səs eşidirsiniz, ciləkilərdən, mazənilərdən eşitməsiniz. Çünki onlar artıq yox hökmündədirlər. Ciləki və mazəni mütəəssifhanə artıq yox hökmündədir. Niyə yox hökmündədir? Bununla belə ki, bu İranın rifah qisməti oradadır. Yəni, İranın əgər desək bir bölgəsi hər yerdən rifahı çoxdur, Gilandadır. Amma Gilan və Mazəndaranda bu günləri bir şey yoxdur. Doğrudur. Bunlar düyüdən dolayı və turizmdən dolayı, çaydan dolayı, yəni bir neçə məhsulları vardır, meyvələrindən dolayı çox sirvətli bölgədir. Xüsusən topraqlarının vila olmasından dolayı çox sirvətli millətdirlər. Hər həftə sonu orada bir dənə evin kirayəsi 500 minlə 1 milyon arasında bir gecə ya 2 gecəlik. Yəni bir dənə kariməndin bir ay hüququn onlar 2 gecədə çıxadırlar. 2 gecə evin kirayəyə verir və o pulu çıxadır. Amma bu millətin hüviyyəti o qədər təhqir olubdur ki, özündən danışamır. Öz dilində danışamır. Öz fərhəng və kültürü ilə danışamır. Aradan gedib. Əslində bu millət aradan gedibdir. Bunlara ümid verməlidir. Amma nə cür ümid verməlidir? Bu mühümdür. Baxın, bu acı dil çox mühümdür. Nə cür bir millətə ki, bilmir müstəmirədir, bilmir ki, təhqir olur, nəzərinə adidir. Adama coş deyərlər, adama gülərlər, adamın arvadına coş deyərlər, adamın qızına coş deyərlər, adamın nənəsinə coş deyərlər, adamın nənəsi qəhb olar, qızı qəhb olar, arvad qəhb olar və hiss edilməz. Adam özü dəyyus olar, qurumsaq olar, hər nə desəz. İşqalı yoxdur. Bunlar coşdular, bunlar ciddi deyirlər. O qədər təhqir olur ki, onların təsirinə baxanmır belə.
Özü belə coş deyir özünə. Onun qabağında bir əksül əməl göstərmir. Bilmir ki, bu mənim arvadımdır, bu mənim qızımdır, bu mənim nənəmdir, bu mənim bacımdır, bu mənim qonşumdur. Bunlar mənim ailəmdir, bunları müdafiə eləyəcəm. Necə ki, bir xanım bilmir ki, gərək mən öz şəxsiyyətimdən difa eləyəm. Necə ki, mənə coş deyirlər. Mənim təsviri ki, məndən yaradırlar. Hər kəs məni görəndə fikir, mən fahişiyəm. Və mənim evimdə 10 dana, 15 dana komodda, mizin altında, səndəlin altında, pərdənin arxasında, fərşin altında ayrı özcə kişilər var. Bu istemarın dərinliğini görürsünüz haradan işləyib zehnində. Yəni, bunun zehninə siz girin, görün nə qədər əzilmiş bir insandır, cilanlı bir insan. İndi siz bunu müqayisə eləyin, ərəb ilə ki, daimən şuriş edir, üsyan edir, çıxır xiyabana, əl-lüğəti ərəbiyyə, mənim dilim ərəbidir. Ona qışqırınca deyir, mən türkəm, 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 türkəm. Siz ona baxın ki, tüfənci ilə çıxır xiyabana deyir, mən bəluçam, vurur, ölür, amma deyir, mən bəluçam. Siz o türkəmənə baxın ki, qoymurlar bir balıq tuta öz balığın, öz dəryasında. Qoymurlar bir işi olsun öz məmləkətində, toprağında. Amma daimən qışqırır, bağırır, yazır, danışır, siyasi hizbləri, cəmiyyətləri, roşən fikri heç olmasa danışır ki, aha, mən türkəmənəm, mənim bir haqqım var, mənim bir siyasi, dini, ictimai, elmi, amuzişi, hər sahədə haqqım var, iqtisadda, işdə, filonda, bəhmanda. Amma bir ciləçdə bunlar yoxdur. Bir ciləçinin hər şeyini alıblar əlinə və həşliyim, mən sərbaz idim orada 1375-də mən sərbaz getdim. Danışqaqdan qutarandan sonra Mərzənabadda dövrə görürdüm. Oradan da bir-iki dəfə getdim dostlarımın evinə Şumalda. Və sərbazlar hər həftə gedərdilər, mən getməzdim. Onlar dövlətli balası idilər ya, hər nə mənəm uşaqlarızdır. Yox, mən evliydim, bir tane uşağım var idi, məcbur idim ki, sərbazlıqda oracan çünki qənaət edeyim ki, eləyəm, uşaqlarıma da bir pul getirəm və işləyəm hətta. Mən onun üçün həftə sonları Padığanda qalardım, sərbazlıq qəzası yeyərdim. Heç vaxt mən o dövrədə gedib eşikdən qəza alıb yemədim, yemək yemədim. Bir dəfə ya iki dəfə getdim dostlarımın evinə, gördüm ki, xiyabanda hamı səsdir, jila, babila, vila, bajila. Yəni, sirvət qazanmaq üçün bir onlara sirvət veriblər, pul veriblər, amma insaniyyətlərin, hüviyyətlərini alıblar əllərindən. Bir ciləki insan qışqırıb deyəmir ki, mən türkəm, mən ciləçəm. İndi bu millət, bu bir sistemi ictimaidə təhqir olub. Bürüşüb, yığışıbdır, yazıq olubdur. Bu millətin durumu Hind milləti kimi kasıblıq deyil. Bunun pulu var. Azərbaycanlıların pulu var, ərəbin pulu var, evi var, eşiği var, nə bilim, öləndə bunu götürürlər, aparırlar, dəfn edirlər. Hindistanda adam ölür, həftə ilə qalır xiyabanda, dəfn eləmirlər. Dövlətin də lazım qədər pulu yoxdur ki, bunları dəfn edir. Mənzurum bələdiyyəni. Amma nə görürük biz? Biz görürük ki, oradakı Hindistandakı kasıb, aclıqdan ölən, onun bir qüruru var, bir umudu var, bir hüviyyəti var. Amma İrandakı ciləki, mazəni, türk, ərəb, bəlçun
Çox ümidi yoxdur. Və daimən əzişmiş bir halda yaşır. Ürəyi bir şeylər istir, dilinə gətirəmir. Bir şeylər istir, işləsin, yəni bir işlər görsün, amma görənmir. İstir bir şeylər yazsın, qorxudan yazanmır. İstir danışsın, qorxudan danışanmır. İstir toplansın, toplananmır. Düşüncəsin belə heç kəsə deyənmir, gizlədir. Yoldaşlıqların, dostluqların onlayn ya qeyri-onlayn gizlədir, örtür, bastırır. Özünə tohin olur, onun qabağında difa eləyə bilmir öz adı ilə. Ailəsinə, millətinə tohin olur, difa eləyə bilmir. İqtisadı yoxdur, işi yoxdur, məvaddı müxəttir gəlib girib ailəsinin içinə, əfyon gəlib giribdir, insanlar muhtad olublar. Bu insan o Hindistanda kasıb insandan fərqi var. İnsan iki cəhətdən kasıbdır. Ya fikri kasıbdır, cürəti, cəsarəti kasıbdır, ya cibi kasıbdır. Bəzi insanlar cibində milyonlar tümən pul var. Bəzi insanlar var, bir restorana gedir, yüzlər min tümən xərcləyir. Mənim bir dostum gəlmiş Təbrizə deyirdi ki, biz getdik restorana çıxanda 1 milyon tümən bizim nahar pulumuz elədi. 7-8 nəfərə getmişdik, çıxanda 1 milyon tümən pulumuz elədi və onu verdilər məni qonaq apara. Yəni dostumuzun dediği əsasına. Amma onun evində kitab yoxdur. Amma onun fikri kasıbdır. Cibi dövlətlidir, maşını var, həftədə bir gün, 2 gün müsafirətə gedir. Heç olmasa gedir, kəndinə başvurur. Amma fikri kasıbdır. O Hindistanlı yemağı yoxdur doyuncan, maşını yoxdur, paltarı yoxdur belə doyuncan geysin, fitə bağlır dövrəsinə. Evi yoxdur, yatsın ya kirayə eləsin, çünki gəliri yoxdur, pulu yoxdur, cibi boşdur. Xiyabanda yatır və xiyabanda ölür. Amma fikri var. Danışır, yazır, yayır, bağırır. Və umudu var. Umudu var ki, o fəqirdən, o fəlakətdən, o məskənətdən, o dilənçilikdən çıxacaq. Amma İrandakı Giləkin, Mazəninin, Türkün, Ərəbin, Bəluçun, Ərəbin, nə bilim, Lorun, Bəxtiyarinin bunların umutları nəyədir? Hangi umutları var? Evləri var, ya kirada otururlar, ya evləri var. Maşınları var, ciblərində pulları var, dolanmağa gedirlər, yeməklərini alırlar, lağəl doyun qarıncan, yavan çörək yemağa imkanları var. Amma bu millətin umudu yoxdur, gələcəyinə umudu yoxdur, azadlığı yoxdur, əmniyyəti yoxdur. Əmniyyət bu deyil ki, gəlib səni öldürməyələr ki, İranda öldürürlər. Gündə əsid tökür, qızı öldürür. Əsid səpir, asıdı səpir, qızın üzünə, qızı aradan aparır. Bunun harası əmniyyəti bu camiədə? Bu camiədə bir adam eşqlə xuşunəti, eşqlə cinayətin fərqini bilmir. Bir dana qıza aşıqdır, amma o cinayəti onun üstündə aparır. Bu fəqir, bundan dərin fəqirlik, bundan fəqir dərin kasıblıq. İnsanı dara asırlar. Həman fərz edin bu oğlan ki, bu qızı, bu cinayəti edibdir, sabahlar üstündə bunu öldürərlər. Fərz edin. İnsanlar gedirlər, baxırlar. Ləzzət aparırlar, nayrahan da olmurlar adamın ölməsindən. Bundan böyük kasıblıq var.
Bu insanın zihni kasıbdır. Bu insanın beyni kasıbdır. Cibine bakma, maşınına bakma, evine bakma, libasına bakma, paltarına bakma, tükanına bakma. Bu insan kasıblığın, fikri kasıblığın maşınla gizlir, paltarı ilə gizlir, arvadı ilə dolanmağa gedib gəlməyə, uşaqları ilə yeməyə, içməyə, restorana getməyə, bəstəni yeməkdə gizlənir. O arvad ki daimən təto elir özün burnuna, orasına, ya kişi fərq eləməz, əməl elir. Bu kasıbdır. Bunun zihni o qədər kasıbdır ki, şəxsiyyətin burnunun düz olub olmamasında, əyri olub olmamasında görür. Bu istir bir şeyi örtsün, gizləsin, o pulu ilə istir qaşın tatu eləsin, çünki için düzəldənmir. İçindeki kasıblığın altında əzilir, istir onun altından çıxsın. Nədir çıxım? Qaşımı düzəldim, qaşımı alım, gözümə əməl elətdirim, üzümə əməl elətdirim. Bəzi adam ayda, ildə bir dənə əməl edir. Mən demirəm gözəllik pis bir şeydir. Amma mən bir xanım tanıram. Kanadadan durdu, gəldi İranda, Tehranda. Burnu ilə gözünə əməl elədi ki, gözəl ol. Ki nə olsun? Ki bir kişini ya bir neçə kişi məni görəndə çox sevsinlər. Ki nə olsun? İçi boşdur. Bu adamın içi kasıbdır, fəqirdir, içi dilənçidir. Oğlan da bu cürdür. Kişi de bu cürdür. Bu ruhiyyə niyə bizdə var? Bu ruhiyyə niyə? Demirəm ha, indi İranda hamıda var, Farsda da var, Türkdə də var, Ərəbdə də var, Bəlufda da var, Türkəmədə də var, Qəşqayda da var, Lorda da var, Bəxtiyarda da var, Cilənidə də var, Xorasanidə də var, Şirazlıda da var, Tehranlıda da var, hamıda var. Niyə? Çünki İran məcburdur. Türkü, Kürdü, Lori, Bəxtiyarini, Ərəbi, Bəluçu, Mazənini, Gilanini əzmək üçün Kolli İranda bu işi görə, Kolli İranda işi görəndə Fars dozur olur. Hiqarət fərhəngi, adam özün həqir hiss eləsin fərhəngi insanların içindədir. Biz insanlardan soruyoruz, işin nəmə nədir? Ta görək bu adama ehtiram qoymaq olar ya yox. Adam əgər bazaridir, adamın əgər yaxçı maşını var, adamın əgər yaxçı evi var, yaxçı məhəllədə yaşır, yaxçı vilası var, yaxçı paltar giyinibdir, ehtiram qoymalı adamdır. Çünki mənə bir şey gələr. Amma əgər yox, bu adam burnuna əməl eləyə bilməyibdir, qaşın tatu eləyə bilməyibdir, daməni filan yerdən, mantosu filan markadan, nə bilim, köynəyi filan brandidən olmasa, bu adam deyil. Dəvəyə deyil. Bu insanın zihni kasıbdır. Bu insan bir stresin altındadır. Bu insan şad yaşamır. Bu insanın ümidi yoxdur. Bu insanın gələcəyi yoxdur. Onun üçün öz üzü ilə, gözü ilə, bədəni ilə oynur, döktürlərə verir, cərrahlara verir, məşşatələrə verir ki, məni gözəl edir. Mən gözəl deyiləm. Özümdən açığım gəlir, zəhləm gedir. Niyə zəhləm gedir? Çünki o birisi məni sevmir axı. O birisi məni qəbul eləmir. Mən istəyirəm özümü qəbul elətdirəm, onlar qəbul. Özüm fikir edirəm, qəbul eləmirlər. Nə qədər insan var ki, buna aşiqdirlər, sevirlər. Amma mən içəridə özümdən narazıyam. İçəridə əzilmişəm, büzüşmüşəm, xırdalaşmışam bunları pulumla, ərimlə, arvadımla, gözəlliyimlə, qaşımla, maşınımla, evimlə, musafirətimlə, restorana getmağımla, bunlarla istəyirəm ki, bu dərdə bir dərman tapam. Olmur, hər gün bir iş görürəm, olmur.
Burada Ruznamenigarinin jurnalizmin ayağı ortaya gəlir. Burada cəsur jurnalizmdən biz danışırıq, inqilabçı jurnalizmdən biz danışırıq. Bilirsiniz, dərslərimiz kollən cəsur və inqilabi jurnalizmin üstündədir, istiqlalçı jurnalizm. Nəinki ağzında desin, mən istiqlalçıyam, yox, gizləsin bunu. Nəinki desin, mən inqilabçıyam, bunu deməsin, yox, gizləsin, amma işində, yazısında, fikrində bunu göstərsin deyə. Ruzname jurnalistdir, inqilabi ya jurnalistdir, istiqlalçı, buradadır ki, gelir ortaya. Mən bu millətə nə cür etimadı bir nəfs verim, nə cür o batlaqdan, o çətinlikdən, o büzüşməkdən, o təhqirdən, o hiqarətdən çıxadım eşiyə. Əvvəl gərək bilə ki, jurnalistin gərək bu qədər dərki ola bilə ki, bu rəftarı ki, hər insan görsədir, bunun içindəki hiqarət hissinin eşiyə görsənilmiş üzüdür. Əgər görür ki, bu bir nəfər deyil, 100 nəfər deyil, 1000 nəfər deyil, bir camiədir aşağıdan yuxarıya, yuxarıdan aşağı. Əgər görür ki, ustandarın, fərmandarın, imam cümənin qızı, arvadı, bacısı, dədəsi, rəisi dadgahın, onun, bunun, karxana sahibinin, filanın qızı da kasıba tay, hamısı bir mərəzə ehtiyaclar var. Bu görür ki, camiə içəridən mərizdir. Bu görür ki, bunların çəkdiyi havada bir virus var. İçdikləri suda bir virus var. Yedikləri çörəkdə bir viruslar var. Yerdikləri yerdə bir viruslar var. Baxdıqları fəzada bir viruslar var ki, bunların düşüncələrin, bunların içəridəki hisslərin, bunların kimliklərin, mənliklərin, bunların insanlıqları əzibdir. Bu adam istir desin, mənəm, mən deyəmir ki, mən insaf əliyəm. İnsaf əlini nədir görürlər? Niyə belə mən istədiyim kimi görmürlər? Mən istədiyimi gör, mənə əsən olduğumu görməsinlər. Görməsinlər mən içimdə nə əziyyət çəkirəm, nə cür sınıram, nə cür əzilinirəm. Mən beləsi giyinim, bu cür eynək qurum, o cür maşınla gedim, bu cür gəlim, bu cür danışım. Elə eləyim ki, hamının məndən xoşu gəlsin desinlər, nə gözəldir, filandır. Bəlkə biri də bir gün rəhmi gələ mənə bir mat verər, ya mənə deyə sevirəm səni, ya mənə bir söz ata yapılan eləyir. Niyə mən dilində danışamıram? Niyə qorxuram türkünü danışamıram? Niyə bu dildə yazamıram? Niyə oxuyamıram? Niyə düşünmürəm? Niyə istəyirəm farsı danışam? Farsı deyəm, farsı oçuram, oturam, duram. Niyə? Çünki bu camiənin içində bir virus var. Bir mərizçilik var. Epidemisi o qədər çoxdur ki, millət buna adət eləyibdir. Hamı cüzami olmağı qəbul eləmişik. Bizim üzümüz, gözümüz, əlimiz, ayağımız, başımız, bədənimiz başdan dibə cüzam tutmuşuq. Amma fikirli insan belə olar. Bizim ruhumuza cüzam mərizçiliği düşübdür. Buna pislik deyirlər türkçə. Cüzamın türkçəsi pislikdir. Pislik mərizçiliği tutubdur ruhumuz, düşüncəmiz, fikrimiz, insaniyyətimizə. Bunu hamımız tutmuşuq. Hamımız tutmuşuq. Amma bunu dilə gətirəmirik, danışamırıq, üstünü örtürük, bastırırıq, gözəl görsədirik, bəzirik, matişlirik ruhumuzu. Ruhumuzun üstünə 1000 dana pərdə çəkirik, 1000 nəqqaşı, 1000 dana film, 1000 dana slayd, 1000 dana aparırıq müxtəlif bərnamələrdə bunu şey edirik ki, ruhumuz biraz gözəl olsun. Ruhumuzda olan mərizçilikləri tiryək verək, məvad dəfyuni verək, məvad müxəddir verək, müsəkkin verək, biraz bunun dərdini azaldaq. Jurnalist, inqilabi jurnalist, istiqlalçı jurnalist, millətçi jurnalist əvvəl gərək birinci məsuliyyəti budur ki, görə camiəsi məriz deyirik. Bu mərizçiliği görəndən sonra
buna dərman axtarar. Ya özü dərman tapa, ya biri adamlar tapa ki, bu dərmana dərdlər bilirlər, onları gətirər. Ondan sonra yaza, danışa, deyə, yetirə insanlara. Onun əsli hədəfi nədir? Bunun əsli hədəfi budur ki, insanları o məruzluqdan qutarsın. Bunun üçün hər cür mediadan istifadə edəcək. Hər bir təşkilata girəcək ki, eləyə bilə bu fikri apara onun içinə. Oradan bir əlaş yolu tapar. Niyə bizim insanımız muhtad olur? Bunu bilirik ki, İranda ehtiyat milyarderdən tutmuş daha kasıb balası ki, çörəyi yoxdur, yemağa muhtaddır. Ustadı danışgah da muhtaddır, danışçı da muhtaddır. Müəllim də muhtaddır, danışanımız da muhtaddır. Bir zaman arvadlar muhtad olmurdular, xanımlar, qızlar muhtad olmurdular, indi xanımlar, qızlar da muhtad olurlar. Əgər pulluluqdur, pulsuzlar da var. Əgər pulsuzluqdur, pullular da var. Əgər savadsızlıqdır, savadlılar da buradadır. Əgər savadlılıqdır, kasıblar, savadsızlar da muhtaddır. Əgər şəhərlilikdir, kəndlərdə də muhtad var. Əgər kəndlilikdir, şəhərlikdə də muhtad var. Əgər maşını olmaqdır, maşınsızlar da muhtaddılar. Əgər maşını olmazsızlıqdır, ehtiyat səbəbi maşınlılar da muhtaddılar. Əgər restorana getməkdir, restorana getməyənlər də muhtaddılar. Əgər restorana getməyənlər muhtaddılar, bəs restorana gedənlər niyə muhtaddılar? Dərd var, dərd. Niyə mən fikir eləmirəm gözələm? Niyə mən fikir eləmirəm düşüncəliyəm? Niyə mən düşüncəli adam deyiləm əslən? Niyə istəyirəm bir eybim? Nəyim var içimdə ki, mən onu örtməyə çalışıram? Müxəddir ilə çalışıram, yoldaşlarımla çalışıram, qəlyan çəkməklə çalışıram, siqar çəkməklə çalışıram, restorana getməklə çalışıram, kitab oxumamaqla çalışıram. Fulan musiqiyə qulaq asmaqla çalışıram, farsı dilində danışmaqla çalışıram. Farslar nədir cinirlər, mən də o cür cinim deyə çalışıram. Bu bir məruzluqdur. Bu bir umudun olmamasıdır. Nə o milyarderdə, nə ustadı danışgahda, nə o döktürdə, nə o mühəndisdə, nə o xanım ki, özün onun arvadı bilir və şəxsiyyətin mənə xanım döktür desinlər deyə istir şəxsiyyət tapa. Nə onda? Nə o kasıbda, nə o işsizdə, nə o işlidə, nə o ilmə salanda, bunların hamısında bir dərd var, bir umudsuzluq var. Hətta bunlar dahi gələcək, yəni o dünyanı da əldən veriblər. O dünyaya da umudları yoxdur. Çünki o dünyaya getməyi dünənəcəm molla mənə deyirdi ki, belə olsa gedəcəksən behişdə. İndi mən onları da əldən vermişəm. Din dediği kimdə yaşamıram, dincilər, mollalar dediği kimdə yaşamıram. Əlbəttə molla dediği din deyil. Amma nə molla dediği kimi, nə din dediğin kimi yaşayıram. Onları da əldən vermişəm. İnancım yoxdur, sabah behiş var, cəhənnəm var ya yoxdur. Yəni camiə dini inancı, əxlaqi inancı. Baxın, dünyada bir dənə əxlaq, hər camiənin özünün bir əxlaqı var. Amma bir dənə əsli var. Deyir ki, əgər bir şeyi özüva sevirsən sənin olsun, əxlaq budur ki, sevəsən hamının ola. Əgər istəyirsən ki, bir şey sənin olmasın, ya sənə üz verməsin, əxlaq odur ki, bunu hamıya da istəməyəsən. Amma İran deyən məmləkətdə hamı istəyir bir gecədə milyoner ola, milyarder ola, milyoner da söz deyil. Milyarder ola, multi-milyarder ola. Yəni yüzlər milyard tümən pul istəyir bir gecədə. İstəmir işləyə. İşləmək işgahlıqdır, adam bir işlər.
Adam istir hamının başına böyük koya, ama hiç kes onun başına boş koymuyor. Adam istir hamının arvadıyla kızıyla ilgisi ola, ama hiç kes bunun arvadıyla kızıyla nenesiyle bacısıyla ilgisi olmuyor. Adam istir ham diye yalan diye ama ham mı buna doğru diye. Adam sədaqətdən danışır amma hamıya yalan deyir. Adam vəfadan danışır amma bir vəfa da hamıdan çox. Bunlar bir dərddirlər. Jurnalist de inqilabi bunları görməlidir. Bunlar camiənin əsli mərisliği cuzam deyil, AIDS deyil, soyuq dəymə deyil, sərətan deyil. Camiənin əsli dərdi budur. Hətta iqtisad və bekarçılıq da camiənin əsli dərdi deyil. Çünki əgər bu camiədə bu insan umudu olsa, heçdən iş yaradar. Heçdən iş yaradar özünə. Bizim kətdə keçən 3 ildə 54-55 lira villa düzəlibdə, əlanda 6-7'si tikilmə xalandadır. Bir iddə fərqi təhsilimiz, mən bildiyimdən 1-2 dana izafi yox. Danışqahdan fərqi təhsilimiz durublar gediblər kətdə bənnalıq edirlər. Bu 50 neçə dana villanı tikiblər. Yəni hərəsindən 3 ildə 50 dana villa, hərəsə 50 milyon tümən. Deyək ki, bu 50 milyon tümən hamısı bu almayıb, amma hərəsindən 10 milyon ki alıbdır. 3 ildə 500 milyon işləyibdir. Sən neynəmsən? Ümidin olsa, iş yapararsan qabağa. Ümidin olmasa, dövlət mənə iş versin. Mən gedim oturum. Dövlət mənə iş versin, yəni mənim hüviyyətim yoxdur. Mənim özümün cəsarətim yoxdur, çıxarım yoxdur. Mən iş başarmıram yaradam. İş başarmıram işləyəm, özümü saxlayam. Bir nəfər olsun mənə saxlasın. Bunun anlamı budur. Yoxsa mənim o 50 dana villa ki mənim kəndimdə var, gedib onun hamısını icarə eləsək, ağa bunun həftə sonları gəlmir, siz icarə verin mənə, həftə vəsətləri mənə icarə verin. Bunu icarə eləyən günü 10 min tüməndən, 20 tümən, 50 min tüməndən bu adamın evinə pul gələcək. Niyə verməsin bu evi? Gedər Tehrandan, oradan, buradan turist gətirə, gecələrdə qoya ora, o kətlilərdə qatığından, yoğurdundan, pənirindən sata buna, girdəkanından, sürü almasından, filanından, bəhmanından, yer almasından, soğanından sata buna. Pulun qazanan. Rifaha yetişə, kətli də rifaha yetişə. Həm evin kiraya verən yetişə rifaha, həm də malın sata, toyuğun sata, cüzəsini sata yetişə rifaha. Amma bu insanda bir mərislilik var. Jurnalisti inqilabi gəlib bunları tapıb, bunları dərmanı eləməklə ümid verməlidir. İnsanlara dərdi deyəcəksən, dərdi biləndən sonra özü dərman axtaracaq. Əgər insan bilsə ki, mənim içimin ruhu mərizdir. Niyə mərizdir? Çünki mən bir müstəmrə bir məmləkətliyəm ki, o məmləkətin tamami siyasətləri mənə əzmaq üçündür ki, mən bir gün ayaq üstə qalxa bilməyəm. Mən deyəmməyəm, mən də varam. Ağa, indi İranlılar 50 ildən sonra inqilabdan 40 il geçir, 40 nesil geçir. Ondan sonra indi gəlbə deyil, ağa, bir də şah gəlsin bu məmləkətə. Yəni, bir dana silsilədə, dairədə fırlanırlar. Dairənin bu başına yetişəndə yorulur, deyir gedirə həmanı gedək. Bir zərə bunu sındırım, gedim qırağa gedəmir. Özünə cəsarət verəmir, bu bunun roşən fikridir. Mən dünənləri bir 8 saat içində bir məqalə yazdım, 2-3 dəfə də aradan getdi, nəhayətdə bir şey çıxdı. Bu günlərdə edit elədim, qoydum, əlbəttə dünəndən qoymuşdum elə web-saytda, dostlar da yayıblar dünəndən, sağ olsunlar. Amma bu günləri editin qoydum. Orada mən roşən fikrin, İran roşən fikrin vəziyyətini aşmağa çalışıram. Niyə İran içəridən parçalanır? Əvvəl biz insanlarımıza dərdi desək, ağa, sənin ruhun o zaman mübtəladır. Sən bu işi çalışırsan, farsı danışasan, bu cozamın əlamətidir, ruhu cozamın əlamətidir.
Əvvəldə bunun qabağında müqavimət eləyəcək ha. Bu müstəmirə cüzamlığının ruhiyyəvə düşmüş müstəmirəlik cüzamlığın. Əvvəldə insanlarımız qəbul eləməyəcək mən mərizəm. Hangi mərizə sən deyəsən ki, sənin HIV tutmusan, AIDS tutmusan, sən sifilis tutmusan, suzak tutmusan, nə bilim, rəvani mərizliklərin bunlardır, qəbul elər. Hankımız hazırlıq deyək ki, mənim mərəzim rəvanim var. Yox, mənim yoxumdur, mənim maşınım var, mənim evim var, mənim paltarım var, mənim kravatım var, mənim eynəkim var, mənim gəlim var, gedim var, restoranım var, kəndim var, villam var, evim var. Bunlar varımdır, nəyim yoxumdur. Mən yoxundan danışıram. Biz yoxundan danışmalıyıq. Nəyin yoxdur sənin? Bunu o adama bir müddət deyəndən sonra müxtəlif roşən fikirləri ki, bu dərdi tanır, onları gətirib danışdırandan sonra onun içində yavaş-yavaş dərdinə baş tapacaq. Mənim dərdim budur. Eyvay, mənim dərdim pulsuzluq deyil ki, azdan çoxdan pulum var. Mən bu pulu niyə yaxşı xərcləyəmirəm, niyə ləzzət aparamıram, niyə bundan istədiyim adam deyiləm? Çünki içimi boşaldıqlar, çünki mənim içim mərizdir, çünki mənim içimə cozan düşübdür. Ondan sonra bu adam gələcək olacaq kasıb. Biləcək ki, mənim fikrim kasıbdır, mənim ruhiyyəm kasıbdır, mənim ruhiyyəm dilənçidir. Mənim ruhiyyəm yolçudur, mənim ruhiyyəm fəqirdir. Mənim əxlaqım fəqirdir, mənim düşüncəm fəqirdir, mənim dünya görüşüm fəqirdir. Ondan sonra özü də sənə inanacaq, sənin yanınca olacaq ki, bu dərdinə bir dərman tapsın, bir əlac tapsın, bir dava tapsın. Ümid buradan başlayacaq. Ümid buradan başlayacaq ki, mən eləyə biləm sağlam olam. Mən eləyə biləm sərətanı yıxam, mən eləyə biləm eczimi dərman edəyəm, mən eləyə biləm cozamlığımı ruhiyyəmdən aradan aparam. Bu mərizçiliklərin əsası İran adlı bir ölkədir. İran adlı ölkə bir göldür. Bu göl batlaq göldür, göl deyil. Burada düşən insan batlaqda gedir, günü-gündən gedir. Çünki batlağı vaqi'i fərz edir. Batlaqda nə var? Ondan yaşır. Bəlkə elə yaşamaq belə olar. Müsabiqə verir də görür ki, həmsaya burnunu əməl elədi, mən də əməl edeyim. Gözünə əməl elədi, mən də əməl edeyim. Buranısına əməl elədi, mən də əməl edeyim. Nə yaxamma, neyinirəm, istəyəm, neyiniyəm. Mənim bir əlim var, bir aradım var, 4 uşağım var, məni beləsi qəbul eləyiblər, qutarılacaq da ehtiyacı yoxdur ki, mən gündə özüm dəyişdirəm. Nəyə dəyişdirəm? Dəyişdirəm, kim məni ala dubar edər? Ya əslən mənim bəlkə dəyişdirdiyimi çalmadılar axı. Axı mən niyə istəyirəm özümü satam? Niyə istəyirəm özümü təhmil edən bir ayrısına ki, məni sevmir, gələk onu kəsəm ki, mən onu mərif edim. Mənim niyə içində o qədər özümə fərq eləmir, arvad kişi ha? Fərq eləmir, bunu mən arvad kişi, mən əslən demirəm. Baxın, indi kişilər də qaşı götürürlər və yaxçıdır, mən demirəm pis deyil. Mən əslən demirəm, qaşı götürməmək arvadlıq ya kişilik əlamətidir. Əslən nə arvadlıq əlamətidir, nə kişilik əlamətidir. Gözəllik əlamətidir, insan o cür gözəl görür. Biri də böyük qaşı gözəl görür. Biri köhlüğü gözəl bilir. Mən özüm şəxsən o adamlardanım ki, kök adamları sevərəm. Balıq ətli türküsü. Amma bəzi adam da arıq adamı sevir. Bəzi uzunu sevir, bəzi çıqqılığını sevir. Yəni bu insanların ruhiyyəsidir. Mən istəmirəm dünya məni sevsin. Məni 2-3 nəfər sevsə, bəsimdir, neyəcəm? Amma içim mənim içim. İçimdə mən özümdən razı olum. Zindicanlığımdan razı olum. Kasıblığımdan belə razı olum. Əlimdə olan puldan ləzzətimi aparım. Ləzzət buna deyil ki, mən olan pulumla özgələrin, məhəbbətin, təvəccühün qazanam. Orada bir boşluq var. Dünənəcən bizim kətlərimizdə, şəhərlərimizdə, famililərimizdə, mən öz famililərimlə danışsam, bu boşluq yox idi, indi var. İndi yeni nəsildə bu boşluq var. İndi 30 yaşında, 25 yaşında, 10 yaşında adamlarda bu boşluğu mən görürəm İranda. Heç kəs nə zahiri görüşündən, nə içəri görüşündən razı deyil. İçəri görüşlərini gizləmək üçün eşik görüşlərini dəyişdirirlər.
Evi düzəltmək üçün evin içində savaşır, amma Moğlu, səndəlisi filan həmin yerində. Perfect. İstir nə? Mesajı verə. İkiyüzlülük. Yüzüzlülük. Mən uşaq idim, həmişə deyərdim, böyüyəndə bir kitab yazacağım, özümün neçə üzlüyümü yazam. Özümün neçə üzlü yaşadığımı yazam. Mən uşaq idim, fikir edirəm ki, neçə üzüm var. Sonra gördüm ki, bunun adı nə deyirlər? Nəqş-i ictimai. Yəni mən məsələn, nənəmin uşağıyam, bir nəqşidir. Qardaşımın qardaşıyam, bir nəqşidir. Bacımın qardaşıyam, bir ayrı nəqşidir. Əmoğlum var, bir nəqşim var. Dayıoğlum var, bir nəqşim var. Xala qızım var, bir nəqşim var. Dayı qızım var, bir nəqşim var. Məhəssiləm, bir nəqşim var. İşim var, bir nəqşim var. Müəlliməm, bir nəqşim var. Ustad danışqan, bir nəqşim var. Jurnalistəm, bir nəqşim var. Bunlara rol ictimai deyirlər. Amma bu rol ictimai ya nəqşilərdən sonra bunların kənarında 200'lük, 10'lük var. Birine deyirəm, səni sevirəm, amma sevmirəm. Bir istəyim var. Biri ilə gəlci deyirəm, amma onun özündə, nənəsində, bacısında, nə bilim, birində bir tamahım var. Biz belə bir cəmiyyətdə yaşayırıq. Jurnalistin vəzifəsi bu cəmiyyətə ümid verməkdir. Ümid vermək buradan başlayacaq. Biz əvvəl gərək mərəzçılıqları tapaq. İctimai mərəzçılıqları, rəvani mərəzçılıqları, rəvanşinasi ictimai burada girir ortaya. Sonra bu adamlara gərək deyək ki, nə cür bu mərəzçılıqdan qurtararsan? Bu adama ümid verir. Bizim camiəmizdə, yəni Azərbaycanda, Türk camiəsində biz əvvəl insanlara öyrətməliyik ki, bu ki biz içimizdə bu boşluğu görürük, illəti budur ki, biz müstəmiririk. Daimən bizə pompaj edirlər umudsuzluğu, ayindənin olmamağı. Çünki mənim umudum olsa, dövlət quracağam, dilim rəsmi olacaq, işim olacaq, gücüm olacaq, xoşbəxt olacağam, rifahda olacağam. Şəxsiyyətim günü-gündən gücləşər. Daha mən daldada danışmaram. Gedib dövlətin də qabağında danışaram. Niyə? Mənim bir müşkülüm yoxdur ki. Mən haqqımı istəyirəm. Mən ölümə yürürəm. Çünki ölümə yürüməyən adam zaten ölüdür. Heç iş görə bilməz. Zaten İranda bir çox insanlar ölüdülər, heç iş görənmirlər. Çünki qorxudan ölüdülər insanlar. O sitana bənzər bir də insanlar ki, pişik barmağı ilə belə elir, əli ilə belə elir, o düşür yerə. Qaça bilmir, fələc oldu. Adam adını qoyubdu, aktivist, siyasi aktivist, amma qorxudan bilmir, hangi siçan dəliyinə girsin. Bu bir dənə mərəzçılıqdır. Çox dərin mərəzçılıqdır. Görürsünüz, bəs indi umud vermək, umud pompaj eləmək nə qədər çətindir. Əvvəl gərək bu insanlar özlərinə inanalar. Özlərinə özgüvənləri ola. İtimad bi nəfs deyirlər farsça. Özünə özgüvən tapa, özünə güvənə. Mənəm, mən buyam. Özümü sevirəm, özüm dünyanın ən gözəl adamıyam, özüm dünyanın ən ağıllı adamıyam. Mən işləyənəm, mən çalışqanam, mən fikrim var, mən düşüncələm. Bilmirəmsə örgəşəcəm. Dilimi bilmirəm, gedib örgəşəcəm. Yazamıram, gedib örgəşəcəm. Filan şeyi bilmirəm, kitab alıb oxuyacağam. 4 nəfərdən soruşacağam, oturacağam, duracağam, gedəcəm. Mən yolumu dəyişdim. Mən dünənki yoldaşlarımı qəbul eləmirəm. Gedəcəksən, camiəvi dəyişəcəksən. Sən özünü dəyişdin, deyirlər, bayiq qol bahar nemişə, yalan deyirlər. Bunu deyirlər ki, biz heç vaxt gül eləməyək. Qışın altında
Qarın altında yarım metr qar olar, görərsən bayram çiçəyi gül açıbdır. O qarı dəlib o başdan görürsən, elə bir nəfəs çəkir. O oradan qışqırır ki, bahar gəlir ha. Bir gül baharın gəlmağın bir nəfər Azərbaycan yaşasın Azərbaycan deyə gəlib bunlara 10-15 milyon Azərbaycanlı yaşasın Azərbaycan deyir. Mən Türkəm deyir. Haray haray mən Türkəm. Amma o bir güldür. Siz bu günləri bir gülsüz, bir insansız ki, gölün verdi o bulsa suyun içinə, suyun hər yeri tərpişəcək. Sən fikrini dəyişməyə çalışsan, camən dəyişəcək. Baxın, nə böyük umuddur. Fikirləmə fikrin yoxdur. Fikir elə ki, bu günəcən fikirləri gizləmirsən, bu gündən fikir açıb danışacaqsan. Bu gündən birlikdə insanlar tapılacaqlar ki, səni fikrivə görə sevəcəklər. Gözəlliyinə görə yox, xanımlığına görə yox, ağalığına görə yox, puluna görə yox, maşınına görə yox, viləvə görə yox, nənəvə görə yox, bacıva görə yox, dədəvə görə yox, səni sən olduğun üçün sevəcəklər. Səni bir bu əzişik burnuğu sevəcəklər. Amma görəcəksin, o burun o qədər gözəldir, o qədər gözəldir. Çünki o sevən hər sevdiği şeyi gözəl görür. Sevən, ürək ki sevdi, o şey gözəl olur. Dünyanın ən gözəl şeyi. Və insanlar zahirdən çox ürəyi sevənlər, fikri sevənlər. O ər-arvadlar ki, təfahümləri olmuş, gözəllikləri var, əməl ediblər, amma ayrılırlar. Niyə? Çünki ruhları gözəl deyil, o ruhu sevməyiblər. Ona görə boşanırlar. İnsanlar ki, ruhları bir-birini tutubdur, bir-birinin ruhlarından, düşüncələrindən xoşları gəlibdir. Hətta bir-birinin ziddi düşünürlər, amma düşünürlər. Onlar bir-birinə aşiq qalarlar. İndi əgər bu eşqi vətənə bağlasaq, dilə bağlasaq, millətə bağlasaq, görün nə qədər yer var işləyək. Və nə qədər umudumuz var yaşanma. Nə qədər bu yaşamını millət üçün, vətən üçün, gözəl eləmək üçün meydan var işləyək. Çox sağ olun, təşəkkür edirəm. Burada icazə buyurun bu qisməti, bu bölümü kəsim. Bir qısa aradan sonra xəbər yazaq bölümü ilə xidmətiniz olacaq. Buyurun.